sizden artık derecede xahiş edirəm ki, benim növəmin işine bakıp onun pensiyasını düzeltəsin. Kanalımıza müraciət edən Bərdə rayon sakini Sona Məmmədova bildirir ki, az yaşlı nəvəsi Aycan Məmmədovun xəstəliyi ilə bağlı təqaüd alması üçün müraciət etmələrinə baxmayaraq onlara imtina mesajı göndərilib. Çarəsiz nənə kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək əlillik təyinatı ilə bağlı onun nəvəsinə yardım edilməsini xahiş edir. Ətraflı video sujeti izləyək. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini istimailəşdirmiş olursunuz. Təbii ki, istimailəşmiş problemə dövlət orqanlarda diqqət yetirib, hər hansısa bir köməklik edir. Əziz və dəyərli dostlar, uzun fasilədən sonra nəhayət ki, biz yenidən çəkilişlərə başladıq və bu günləri biz Bərdə rayonunun Qarağacı kəndindən olan Məmmədov Arxan Firdovsi oğlunun az yaşlı uşağın xəstəliyi ilə bağlı, şikayətlə bağlı bildirəcəyik. Mən mövzuya başlamamışdan öncə baxırsan ki, sosial şəbəkələrdə, YouTube-da, Facebook-da, Instagram-da çoxlu sayda pensiya təyinatı ilə bağlı, əlliyin təyinatı ilə bağlı çox sayda şikayətlər gedir. Yəni bunu mən görürəm. Təbii ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin itçiləri də görür. Qardaş, bu nə çətin olan işdir. Ola bilər həkim səhv doldura bilər, ola bilər həkim natamam doldura bilər. Mən buna inanıram, bilirəm, belədir. Amma ən azından bu nazirin, VTEK-in Tibbi Sosial Ekspertiza Komissiyasında işçiləri bir göndərilən sənədlərə diqqət göstərsə daha yaxşı olar. Məsələn, bu yaxınlarda mənim biri dəvət elədi, getdim Bərdənin bir kətlərindən birində Tumaslıdaydı səfirəmizə. Baxdım ki, həkim göndəriş verməyib, amma adam Sahil Babayevdir şikayətçidir. Deyirəm, ay qardaş, mən bunu çəkə bilmərəm, çünki sənin həkim belə göndəriş verməyib ki, çəkə, ən azından oradan ona baxıb hansısa bir cavab versən. Amma elə də olur ki, haqlı da olur. Bax, necə ki, bu ananın nəvəsi kimi. Haqlı da olur, göndəriblər. Uşaq ən ağır formada xəstədir, amma təəssüf olsun ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Tibbi Sosial Ekspertiza Komissiyası ananın nəvəsinə imtina cavabı göndərir. Əvvəlcə özünüzü təqdim edin, anam. Məmmədova Sona İzzət qızı. Məmmədova Sona İzzət qızı. Bərdə rayonunun Mirzə Cəbər kəndində yaşayıram. Aha. Telefon nömrəniz 050-665-40-15. Buyur, anam, nədir şikayətiniz? Mənim nəvəm xəstədir. Adını özüm demirəm, gəlinimdən, oğlumdan. Yəni, nəvənin xəstəliyini bildirmirsən, diagnozunu demirsən. Xəstəliyini özüm demirəm ki, nəvəm onu özünə dərd eləyir, özünü pis eləyir. Oğlum, gəlinim, heç onun dərdini çəkə bilmir. Hansı valideyn istəyər ki, uşağa xəst olar? İndi sizdən bir xahişim var. Mənim uşağımın xəstəliyi ilə bərabər bütün xəstəxanalarda yatıb. Yaxşı olmayan xəstəlikdə, adını özüm demirəm, nəvəm çünki özü telefonda baxacaq çıxışımı. Mənim sizdən bircə xahişim var ki, mənim nəvəmin sənətinə baxıb, onun işinə Allahı yuxarıda görün, rəva bilin ki, bu uşaq nədir? Bunun valideynlərindən gizlin gəlmişəm bura mən. Onlar o dərdi çəkə bilir. Nəvənə 50 təyinatı verilmir. Yoxdur, verilmir. İmtina verib, nazirik. Hə, imtina verib. Və əsasız imtina verib. Hal-hazırda da bütün günü müalicə olunur nəvəl. Hə, sizdən xahiş edirəm ki, sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim nəvəmin işinə baxıb, onun pensiyasını düzəldəsin. Aydındır. Mən bir daha Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevdən ananın şikayətinə diqqət yetirməyini, onun nəvəsinin pensiya təyinatına kömək edilməsini xahiş edirəm. Və bizdə əlimizdə sənətlər var, sadəcə ana məndən xahiş elədi ki, nəvəm də YouTube-a baxır, istəmirəm o onun xəstəliyinin diagnozunu bilsin. Və ona görə də özüm pis edilir. Məktəbdə oxuyur, yoldaşları var. Kim istəyər ki, yəni, xəst ola? Amma bu sənətləri mən istənilən vaxtı nazirliyin WhatsApp nömrəsinə göndərə bilərəm. Əməkdaşlarının birinin WhatsApp nömrəsinə göndərəm. Və özləri də təsdiq edir ki, belə bir etiraf edərkən də belə bir sənədə yanlış qərar verirlər. Bir ana kimi, bir nənə kimi hamınızdan xahiş edirəm.
Xahiş edirəm ki, mənim nəvəmin işinə baxasınız. Aydındır. Təşəkkür edirəm, əziz dəyərli dostlar. Sizlərin də şikayətiniz, probleminiz və yaxud hər hansı bir tədbirlə bağlı çəkilişləriniz varsa, bizimlə əlaqə saxlayın. Mən Xəyyam Salmanzadə, müstəqil jurnalist 050-210-27-35. Təşəkkür edirəm.